Burada neçə nəfər yaşayırsan? 7 nəfər. Hansı rayonda məcbur köçürsünüz? Neçə il Ağdamdansınız da? Sizin başqa icra hakimiyyətindən nümayəndə gəlib eləyə bilir buralara? 5 kəs yox qaldı, 5 kəs. Bax, bura nədir mətbəxinizdir? Hə, bax bura bizim mətbəx. Adın nədir hanım? Mənim Təzəgil. Familiyan nədir? Orucu. Mənim adım adı ev mənim yadır əsr. Məcburi köçkünsüz deyə siz? Hə, hə, hamısı. Hə. Bax, bura mənim də adım. 7 nəfər ailə. Adın familiyan nədir ailə? Orucu, Rəsul Namazov. Hansı rayondansan? Ağam, indi hamısı ağlanır. Bu sənin qadan olar. Sən seyid lazım olan cəhətdə narahat olma, yaxşı. Onun cəhətdən qurban olun. Biz seyid ocağına həmişə örmədiyik. Sən iki ətürüdə də görmüşsən. Televizyon yox, deyə burada. Yox, yox. YouTube-da. Yox, yox, yox. Alın haqqı. Yox, yox, burada, burada. Burada görürsün. Amma özür gəlsin, burada televizyon yox ki. Maşallah olsun. Çox xoş. Məcburi köçkünlərimizin televizyon. Dördə ailə Allah sən kimi. Öyrənlik sinəndə pres olur. Gəl gör, haradadır, bax, o Ay, salam əleyküm, axşamınız xeyir, nə təsir? Salam anam, nə təsir? Ay, Allah saxlasın, Allah saxlasın. Ay, Allah saxlasın. Kim, uşaq? Hə, bax. Hə, uşaq, böyrəklərlə apresor. Neçə yaşı var uşaq? 4 aylıq. A, bu nədir? Nə şimak qoyurlar, dünən birini çıxardılar, hələ içərdə böyrəyində də var. Ay, Allah, ay, Allah, ay, Allah, ay, Allah. Bax, bu şərətdə. Allah saxlasın, Allah saxlasın. Bu evdə niyə saxlamışsınız uşaq? Ben Niyə? Neçə gün deyirik bu uşaq? Belə elib bıraqlar evə? Hə, 4 gün deyirik, 4 gün arasında. Harada yatırdı uşaq? Diagnostikada. Hansı diagnostikada? 20 yanvarda. Sizi bir uşaq belə bıraqlar evə? Hə, 4 gün deyirik. Davaca. Çıxmaq vaxtıdır, 4 gün sonra. Yox, ay bacı. Bu uşaq deyir. Bu böyük deyirik, deyəsənə çıxı gəl oturur. Hələ şılankının biri çıxır, biri içərdədir, biri doluyordu. İki uşaq. Adı nədir? Adəm. Allah, Allah saxlasın. Allah mənim, əlim. Bu uşağı çərli olsun. Dəli, oy qadan olurum sən. Ay can, ay can, ay can, ay can. Ay can, ay Allah, ay Allah. Elə əhəm çərli olsun, bizə yer versinlər, yurt versinlər. Yəni, deyirəm ki, bu uşağı biz belə şərətdə saxlayırıq. Bax, elə hamısı burada yatıb, beş nədə. İki də xəstədir, iki dəfə infarkt keçiribdir. Ay Allah, özümə gələm. O uşaq, mənə o uşaq maraqlıdır. O uşağın neçə 4 aylıqdır. Kimdir uşağın anasını? Siz nənəsiniz? Mən nənəsi. Nənəsi. Uşaq neçə aylıqdır? 4-ünə keçib tələ. 4 aylıqdır. Uşaq əməliyyat olunub böyrəyindən. Bəli, iki böyrəyindən. İki böyrə, ikisindən də olunub. Nə deyirlər? Böyrəyində nə problem? Böyrəkdə genişlənmə var idi. Gedə bilmirdi də. İndi o uşağı da bu halda da gətirdi deyə bilər ki, 4 gündən sonra gətirin qoyun bura. 4 gün qaldıq, 4 gündən sonra. Burada Səhiyyə Nazirliyinə müraciət edir. 4 aylıq uşağın iki böyrəyindən əməliyyat olunub da gördünüzsə. Xahiş edib, biz məcburi köçkünlərə dəstək verin, baba analarımıza. Bax, dəstək verin. Bax, buranın durumu daha göz qabağındadır. Bax, bura da göz qabağındadır. Yəni, çox hamımızda yəni, insanıq, Azərbaycanlıyıq, bizim də qanımızda Azərbaycan qanı var, müsəlmanıq. Biz də dövlətimizi dəstəkləyirik, deyək, baba analar, bacılar. Buradan bir daha da Azərbaycan Respublikasının birinci vice prezidenti Mehriban Arif Qızəliyev var. Xahiş edirik bizə bir əncam eləsin də. Vədə gördüyünüz 4 aylıq uşaq. Neçə ildir burada yaşayırsınız? Bura nəyin balansındadır? Bu Cıdır meydanı. Kənd təsərrüfatının balansı sonra keçdi bu da Çərhət qoşunlarının. Çərhət qoşunlarının rəhbərliyindən və şəxsən buradan cənab generaldan, buradan Elçin Quliyevdən xahiş edirik. Çox xahiş edirik sizdən. Xahiş edirik Qaçqınlar Komitəsinə də sizdə bir Məcburi köçkünlər adından xahiş edin. Sizlərdən xahiş edir, siz də onlara xahiş edin. Bu insanları bu durumdan çıxartsınlar. Bunun uşağı 4 aylı uşaqları, nəvələrsi, nəvəzi də. Ağır durumda iki böyrəyindən əməliyyat oldu. Mən içərdə bir, mən dura bilmirəm. Qardaş, gülmək lazım. Mən səni qınamıram. Səbi sənə də, neyini yəsən, hər şey gülməli gəlir, desən. Yox, biri də olub, ürəyindən əməliyyat. Biri də olub. Gəl görüm, gəl bura, gəl bura. Gəlin bura görüm, qardaş, gəl bura. Bax, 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 bu uşaq açır, bax. Keçsəl, keçsəl, keçsəl görüm.